Top merkeze. Altı altıya. Fit. Başla. Buyur. Soyla. Oyun başladı. Kaptanlar bugünleri Sparta'ya karşı. Sparta bugünleri ne eylemek istiyor? Ne eylemek istiyor özler de bilmir. Kaptanlar böyle iddialıdır ama Temur bugün tek oynamak istiyor. Temur bugün tek oynamak istiyor. Bizim kapçı zana vardı. Aa, bu kapçı zana vardı. Aha. Hayatta olan şeydi kakam. Çöre yapar. Hadi. Çöre almaya gidenler var. Ya bomba oldu abi. Lezzet Kapsın beğenirsiniz de kapsımızı. Sık sıkın orada da kim gözlüyorsunuz? Temur. Pazarı da bu olan pazarı da lan bunu. Sana diyeyim buranın ışıklandırması başı süper ha. Ha Ferruh. Buranın ışıklandırması süper diyor şey. Здесь даже у меня камера лучше снимает. Да, даже лучше. Я на тебя говорю, я сам в шоке. Судья var. Ha, ondan oldu. Oldu brat. Problem yok. Hem çekirem hem suduya. Eyalad da hoşum geldi. Oynayın. Sö, suduya benim problem yoktur. Suduya da benim, çeken de ben, hekim de ben. Tursin Mike'a taşıyan. Oyna. Yok telesirsen. Mühteşem stadyon Hacı Aslanov'da. Yenisey restoranın içinde. Çok qəşəng, əyalatçı. Stadion həm genişdir, həm rahatdır, həm keyfiyyət cəhətdən də superdir. Texnar komandaları üçün sərf eləyir. Texnar komandaları sərf eləyir. İyi, çox güreşdin. Oy, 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 Xəyyam təhbədən çıxar oğlan. Qəşəy! Oldu? Nə oldu? Sarı kart. Sarı kart. Oyunda ilk sarı kart. Ötür. Tək oynamadan yenirsən. Arada fit. Kapçıya karşı çobuz oyun. Yaşıl kart. Tak. Bugün kaptanlar Yaman diye aldı top Şamil'deydi. İdi. Orhan ve top gitti Badımcanlığa. Bugün kapçı iddialıdı. Da top Şamil dedi. Tak Remzi. Old Baku'nun kaptanı. Beyni çöndü. Topu titi. Orhan da titi. Orhan topu da titi. Özün de titi. Maraklı oyun gedir. Cavit Hyundai'nin kaptanı. Xəyyam Şamil'e. Şamil fikirleşti. Xəyyam gedir. Cavit'e. Eyyub. Ve budur. İki nefere neyse eylemiyorlar mı? Yok. Kapçı yerinde namestir kapçı. Canavar kapçı. Pistol.
Bəli, malatçı, malatçı, malatçı. Tak. Top Şamildə. Cavid, Xəyyam. Xəyyam Fıratdı. Özün Allahdı. Tak. Out. Tak. Allah Xəyyam belə oyna. Həmşə. Həmşə belə oyna Xəyyam. Həmşə belə oyna. İmran. İmran. Eyyubda top. Aha, Eyyub baxdı. Fikirləşdi. Nihat fikirləşdi. İmran da fikirləşdi. İmran yaxşı fikirləşdi. Nəhayət ki Temur pas verdi. Əladır. Aha, iyi olmadı. Sabah. Sabaha, sabaha qaldı. Temurda da top. Temur baxdı. Kimsə gördü. Saqqalı bir oğlandı. Eyyubdadır. Getdik. Oyna. Ey, korpusdu. Korpusdu, qaqa, korpusdu. Korpus, korpus, korpus. Deyirəm ştraf yoxdur da. Deyirəm ştraf yoxdur. Nə deyirəm ki? Deyirəm ştraf yoxdur. Ştraf yoxdur, ştraf yoxdur. Qaqa, mordelə ştraf. Hələ şey mən fit versəm, mən onda kəsərlər. İki daşın ara, iki daşın arasında. Yox. O tarafa göstər. Suca o tarafa göstərdi. Sucanın suca o tarafa göstər. Suca o tarafa. Suca mənəm. Suca mənəm. Sucanın 2 dəqiqə qarşısında səhv çıxartdılar. Qaşa Şamil, əyalatçı. Kapitanlar çox iddialıdır bugün. Yox, səhv, səhv, səhv dalınca səhv. Səhv, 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 davay. Nihat. Qaşa oyun, Murad. Muradov Temur baxdı sağına, soluna. Keçər bir nəfərə baxdı. Qapçı yerində canavar kimi qapçı. Nihat. Top kapitanlardadır. Tak, topla Cavidi, Cavidi sağa çəkir. Bir dənə zamaq, ikinci zamaq. Fikirləşdi, qaytardı Rəmziyə, Rəmzi. Hop, hop. Əllə oyun, əllə oyun, əllə oyun. Tak. Başladılar. Cavid keçdi. Hoppa. Keçər müdafiəçi. Canavar kimi oynayır bu günləri. Şamilə bax. Şamil pasını verdi. Bax Cavidə top top. Cavid kirəşdi. Sağına bax. Soluna baxdı. Bəh. Olmadı. Sabah. Sabaha qaldı. Sabaha. Tak. Qaşa Eyyub. Saqqallı oğlan. Davay saqqallı. Yox. Olmadı. Olmadı. Tak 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 tak. Oyundu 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 şu anda. Topu üstüne yıkılmıştı. Oyundu. Oy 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 oy. 1-0 golün müəllifi babu babu oğlandı. Bəri bax Orxan, bəri bax. Golun müəllifi Orxandı. 1-0. Başlaya bilərsən, hamı keçdi. 1-0-dı. Golun müəllifi Quliyev Orxan. Ştangist. Mebel ustası kim istəyirsə nömrəsini ata bilərəm. Mebel ustası yaxşı mebel ustasıdır. Kim istəyirsə birbaşa mənə əlaqə saxlasın, mən nömrəsini verim. Tak, ayala, ayala, arada belədə. Arada belədə mənlə də oynayım, mən də bir pasla da verim. Tak, top Cavidlədir. Cavid baxdı, Şamili gördü. Şamil sağda. Centrə Xəyyamda, Xəyyamda top. Xəyyam fikirləşir, alladır özün, başqasın. Tak, şey pas. Zaşda boşdur. Kapitanlarda heç kim yoxdur işte da. Çox təhlükəlidir bu. İyi. Hələ oyun. Setkəyə dəymişdi. Birincisi setkəyə dəymişdi. Saqqallı oğlan. Saqqallı. İyi. Rauf və gol. Raufa bax. Raufa bax. Bu həkimdir bu oğlan. Nömrəsi lazımsa verə bilərəm. Liboy Vahmet, Liboy yerdə. Tak. Başlaya bilərsiniz. Şot 2-0-dır Spartanın xeyrinə. Kapitanlar toparlanmalıdır mütləq. Qəşəy. Bu topu mənə vermək istədi. Arada mənə də oynayırlar. Aha. Nihat. Top Nihatdadır. Baxdı mərkəzə. Qəşəy. Orxanı gördü. Zərbə Orxandan. Qəşəy zərbə. Top çıxdı. Qapçı yerindədir. Qapçı da canavar kimi daha sənə deyim. Oyna, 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 oyna. Qəşəy. Amesti. Kapitanlar bugün nəysə oyunları alınmır ama bir yox olan şeydir. Hələ ikinci time var. Biz bilirik ki, biz bilirik ki, nə bilirik?
Biz böyle iki Sparta ikinci taymda da yaxşı oynamır. Tak oyna oyna oyna. Oyna. Ayağına değmişti ama o ştraf sayılmır. O öyle bir şey nesi sayılır ama ştraf sayılmır. Tak. Temur'da top. İyi. İyi dedi. Kim dedi iyi? Eyüp dedi iyi. Davay. Geçey. Zerbe. Dersen hamı kapsın. Zeyf görüp hamı uzaktan vurur. Tak. Tak. Top getdi. Kapsı. Eh. Gol. Geçey. Şamil orada. Vedeti kontrol altında götürdü. Top kimi de oynadı Türk'ün mesele. Şot 2-1. 2-1. Zala var kimi. Tak oyun gelir. Oyunun 10. dəqiqəsi de haradasa. 10. dəqiqəsi gelir. Time 35-35 oynanır. Özü bilirsiniz. 35-35. Qırğın oyun gelecek. Pasla oynayın. Top isteyin de top isteyen yoktu. Tak Xayyam. Xayyam topladı. Fikirleşti. Baktı. Tak Yunus. Oyna toptu. Oyna oyna. Topuydu. Valla topuydu. Ama oyunu şeydi. Oyunu sakla. Sakla oyunu. Sakla sakla. Kop gür. Sakla. Yo, ayakkabılar yok. Topa yıkıldı. Üstünde yıkıldı. Rauf özü həkim. Rauf özü həkimdir. Rauf özü həkimdir, özü bilir. Tak. Tak burada bir sakallı gədə var. Sakallı gədə. O nəsə narazıdır mənim şeyə kommentariyalarımdan. İntiqam, adı intiqamdır. İntiqam. İntiqam nə olub? Oy oy oy, qapçı yerində. Qəşəng qapçı, əlaçı. İyi. Yo. Prisiyelin zayıfdı Orxan. Orxanın prisiyeli zayıflayıb. Şamil topladı. Qəşəng texnika. Hala Cavid'də. Cavid attı Yunus'a. Yunus bir aşkı elədi. Nə varsan Yunus'la yersən? Tak. Xalid. İyi. İntiqam. İntiqam. Yox. İntiqam. Sənlik de öyle intiqam. Qəşəng. Top Rauf'dadır. Rauf. Yerində top aldı. Pas vermək lazımdı. Allatdı, keçdi. Rauf meydançıda kim var lan attı? Qəşəng pas Zavitdən. Zərbə. Rəmzi. Oyna. Qəşəng. Qapçı. Ha sen gel kes bele vapşi. Sen adın neydi? Seni silmek lazımdı. Biraz dikkatli olun uşaklar. Biraz dikkatli olun. Biraz dikkatli olun. Yaxşıdan Cavid. Biraz dikkatli oyun uşaklar. Köpa basma, vuran mədin. Ara, 5 metr. İntiqama bak, intiqam. Heç de yoktu, heç de yoktu. Heç de yoktu, heç de yoktu, heç de yok idi. Orxan hele böyle şeylere kırmızı kart aldı. Narahat olmayın. Oyna Orxan. Oyna oyna. Geçen oba intiqam. Oba intiqam. Xaroş intiqam. Aa böyle intiqam. İntiqam böyle oynamışım. Xalid Orxan'a. Orxan baktı. Çekti. Biraz dikkatli, biraz dikkatli oyun. Grup oynamıyoruz karşı. Ara, ara. Ara işte, ara. Oy, karoş. Canavar Xalid. Canavarsan sen. Sen canavarsan Türk'ü mesela. Oy, karoş. Hoppa, Cavit'e top. Ara pası. Yakşıdı, yakşıdı. Olan şeydi. Ebi o. Canın sağ olsun. İntiqam alı. İntiqam ol merkezde.
Cavit, top Cavitdədir. Cavit baxdı. Qəşəy çəkdi, vurdu. Bak Şamil. Qəşəy pas, oyna. Oy, xarruş. Bak, o Barcelona formada olan oğlan növməsi mənə verərsiniz. Yaxşı oynayır. Xoşum gəldi ona. Bak, top saqqallı oğlandadır. Saqqallı oğlan. Adı Eyyubdur. Keçənə verdi. Keçən arxıya, saqqallıya. Bak. Çelesibə vura bilərdi. Yox. Yunus, qəşək. Bomba top daha sağlayayım. Həqiqətən bomba ləzizdir mənə. Adama ləzizdir top. İntiqama bak, intiqam pasına. Oy, xarroş, qapısı öz itidi, yox. Toparladı, qəşək, Cavitdə top, Camil. Şamil topladı. Baxdı, sağa çəkdi. Saqqallı oğlan, ayaq uzun oğlan. Qəşək attı, keç, keç, keç. Hoppa, pasa bax, pasa bax. Pasa bax və buradan nəyəsə ola bilər? Olmadı, olmadı. Sabah olacaq. Aha, öyüb nağarsan, saqqallı oğlan, keçəl oğlan. Saqqallı. Tak, Xəyyam, top Xəyyamdadır. Bavariya formasında Xəyyam özün əsl Alman kimi seriyi, Alman maşını kimi. Tak, Barcelona. Tak, tak, Cavit, Cavit pas. Keçəl oğlan topu çıxardır. Tak. Qulavoy dara verin. Tak. O Xəyyam qəşək gördü Şamili. Şamil fikirləşdi. Cavit çəkdi, baxdı. Sağına, soluna. Qəşək pas, qəşək. Aha! İyi! Oy oy oy! Babu oğlan. Babu iki nəfər, Cavit. Bir də babu oğlan topu yaratdılar. 2-2 şot. Şot 2-2. Qırğın oyun gedir, bərabər oyun gedir. Xoşum gəlir bu oyundan mənim. Baku, ha, komandanın adı kapitanlardır amma bir nəfər deyir ki, biz Baku starsıq. Baku stars, Baku ulduzları. Stars sözü orada artıqdır. Baku bas, opa! Baku bas komandası. Baku bas komandası. Oy, xaroş. Ha? 35-35 oynayacaq. Hə, 35-dən sonra qapı dəyişəcək. Və təkbətək, patsibə. Oy, oy, oy. Bu iki nəfər bu qolu yarattı. Bəli, Demur və Orxan. 2 dənə Spartalı, 2 dənə canavar. Şot 3-2. 3-2, bəli. Oyun 3-2. Kapitanlar amma təslim olmayacaq. Əsas da Xəyyam, Xəyyam. Xəyyam bu oyunun qəhrəmanı ola bilər. Rəmzi, Cavitdə, Şamilə verdi. Şamil baxır. Qəşək. Yunusda. Qəşək. Qəşək pas. Yaxşı pas idi. Hopa. Patsibə. Oy, oy, oy. Muradov Teymur. 4-2. Canavarlar. Spartanın canavarları bu günləri nəyəsə nəyəsə oyanıblar deyəsən. Playoff qabağı nəyəsə. Tak. Ruslan da oynadı. Nədir? Başlasın. Yenir. Trener. Sakin. Sakin şu an. Futbol. Bestri. Biraz sakin. Biraz sakin. Biraz sakin şu an. Oyunumuz o. Buyur. Hakim değilim yani. Kardeş. Gel burada danışırsın. Bizim gel hakim değilim yani. Yoldaş hakim bizi atar mısın oyun ya? Yoldaş hakim. Yoldaş hakim kimdi? Yoldaş neydi hakim? İntikam anı intikam. İntikam yoktu nesmeydense de. İntikam, intikam ve zamanında kalsa yakışırdı bence. İntikam. Zamanında bir oradan. İntikam vezet yakışırdı. Görürüm öyle isteyelim. Tak. Biz Spartan komandasında istənilən oyuncu var. Həkim, mebel, ustası. Sonra Təkər Qaraldan. Parnikdə işləyən, yer belliyən, işləyən. Kim istəyirsən var. Oy, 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 oy. Çobudur, qaqa. Elə olmaz, elə olmaz. Elə olmaz, apasla oyunu, qaqa. İyi, Çeresibya. Çeresibya, canavar kimi. Sən yaxın
Ha, Ruslan, Ruslan ne sen kim demek istedi? Ha, ya yaxşı da bəs. Oxşatdı. Olan şeydi. Samir'de top Samir'de. Qəşəng pas Rəmziyə. Tak. Rəmzi fikirləşir. Attı. Zamaqda götürdü, birini də götürdü. Xalid. Tak, Şamil, top Şamil'de pası verir. Aha, opa. Tak. Maraqlı oyun gedir. Qayyam da kanada gözləyir. Qəşəy, qəşəy, qəşəy. Uqlavoy, uqlavoy, uqlavoy. Xəyyam gözləyir, avtobus gözləyir. Xəyyam avtobus gözləyir. Tak. Ha. Qapçı top kimi də keçən oyunda görmüşdüm arasını mən onu. Oy, oy, oy. Orxan neçənci momenti qaçırır. O qapısını gətirəcək yoxlamağa onu. Ha. Ay, xo, oynayıb, başqa komanda olacaq. Oynayıb, olacaq. Şeydə, deyə bu, adı nədə onun, Azliyonda. Tarafat eləmirəm. Azliyonda alın, niyə sən? Elə, qo, səs yazmalar. Hiss olunur ki, Yunus 30 ildə oynayıb, spor oynamır. Hiss olunur ki, Yunusun bugün ağır günləridir. Beş iki, beş iki, Xalid, topun müəllifi beş iki, beş iki, beş iki, oyunun 22-ci dəqiqəsi gedir, time'ın axırına 13 dəqiqə qalıb, çox maraqlı oyun gedir, qəşəy, ooo, Ruslanın davam pasları, Ruslanın məşhur davam pasları. Oy, Cavidin məşhur davam pası. Hoppa. Bunlar nə edir ha? Reklam baxım ya, zətfə. Qəşəy, reklam sevərlər. Oy, xarroş. Oy, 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 belə hərəkətlər heç vaxtı, heç arada görsənməyib. Kapitanlar göstərərkən biz kapitanıq, biz elə bir oyuncu deyirik. Qəşəy. Oyna, oyna Ruslan, canavar kimi Ruslan. Oy Murad, oy Muradov Temur. Heç də yox idi, heç də yox idi, heç də yox idi. Heç də yox idi, təmiz oyun. Yunus, nə olub Yunus? Yunus, sənə nə oldu orada? Yunus durduq yerdə yıxılır özünə. Hiss olunur ki, qura kişidir. Yaş özünü göstərir. Bax, Nihat fikirləşdi, verdi Xalidə, Xalid qaytarır kiməsə. Kiməsə qaytardı. Niyaz ki, baxdı, aha, görmədi, nə qardı, nə nədi? Heç özü bilmir nə qardı, nə nədi? Aha, hopa, hop, hop, hop. Tak, yaşay Nihat. Hopa, top Cavidda kontrataka. Şamildə, yaşay pas. Qapçı yerində. 5-2, hesab 5-2'dir. Hoppa! Qəşəy, qəşəy oyun gedir. Mənim xoşuma gəlir. Hesab 5-2'dir ama bərabər oyun gedir. Oyun tam bərabər gedir. Oy, xarroş! Həvəsdən çıxmıyor. Oy, xarroş, Bavariyalı, Bavariyalı. Cavid, oyna. Xalid getdi. Stenka, qəşəy. Oy, qəşəy. Qayıt, sən qayıt, Xalid, sən qayıt. Sən gəl keç belə. Oy, Ruslandan qəşəy pas. Geriyə, qapçıya. Oy qapçı, nə qarır ya bu qapçı, bana tapısız. Hoppa. Canavar kimi oyun gedir, canavar kimi. İntiqamda deyil, mən futbolçuyam. İntiqamda deyil, mən futbolçuyam. Aa, belə pasa gəl, belə pas olar hə. Bir aşkı paslarınızı yığışdır, nə day? Hoppa. Oy, bu nə qarır ya, bu nə edir hə. Nə qarır ya.
Axıra kimi oyun ha. Ali, toy dəyir. Açıl. Hopa, belə top kimə? Top, top Nemes maşınındadır. Verdi Şamilə. Keçəl, keçəl oğlan. Keçəl, aha. Qaşa oyna, top, topdur, topdur, oyna. Topdur. Oyna, oyna. Oyna, oyna, oyna. Oyna qaşay. Qaşay pas Nemes maşını. Qaşay zərbə Nemes maşınından. Əla oyun gedir. Tak, aha, top Şamildə. Və qaşay. Şamil yoruldu, yerin verdi Rəmziyə. Tak, Nihat. Qaşay Nihatdan bir pas. Oy, oy, Rəmzinə texnar. Texnar Rəmzi. Oy. Saxla, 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 saxla. Saxla, da belə də yoxdur, da, day. Belə də yoxdur. Belə də yoxdur, day. Bilirəm, belə də yoxdur, da, belə də. Qrubu, belə də olmaz, da. Belə qrubu oynamayın, da. Yox, yox, karopkiyi aldınız ya yazığı. Belə də yoxdur, da, belə də. Qrubu oynuyuz, da, belə. Biraz yoldaşlıq oyundu ve pismasın. Biraz grup oynuyorsunuz. Tamam. Yani grup oynuyorsunuz. Yaxşıdır Xəyyam. Alman maşını. Hiss olunur. Bavariya. Bavariyalı Xəyyam. Alman maşını. Tak. Tak. Top həkimdədir. Tak. Həkim verir saqqallıya, saqqal top itirir. Rəmzi, Rəmzi topladı, baxır, axtarır, Cavidə, qəşəy pas, əlaçı. Və həkim topladı, topladı həkim, həkim, hoppa, top itirdilər. Alman maşını, Alman maşını, davay Alman maşını. Top itirdi, keçər topladı. Davay. Şamil, Şamil alatdı. Rəmziyə. Hoppa, canavar kimi. Canavar kimi oyun gedir. Hesab 5-2-dir. Oy, xaroş Şamil, xaroş. Oyna, oyna, top Cavidə, davay Cavid. Tak, Rəmzi, Rəmzi baxdı. Qapıya vurmaq lazım idi. Tak, həkim topladı. Həkim, davay həkim. Saqqallı olan Eyyub, davay Eyyub. Top Orxanda. İyi. Oy, oy, oy. Bu nə idi? Allah sağ kömək olsun, o nə idi? Keçər olan topladı. Baxır sağına, soluna. Hoppa. Alman maşını, Alman maşını. Davay. Yoruldu bir Alman maşını yazık yoruldu. Tak hoppa geçe teknika. Hoşum geldi. İyi. Haroş. Oy, oy, oy. Alman maşını çok yorulup çok iyi Rəmzi. Oy haroş. Kapısız ara cana vardı ha. Böyle şey olur ha. Ne dedi ne oldu? Ne oldu? Topa vurdu da. Mən top gördüm. Mən şəxsən top. Bir hakim kimi mən orada heç də görmədim. Sparta dirli və yan əldi başladı. Nədir? Sparta dirli və yan əldi başladı. Hə. Hə, dəyin olmalı. ATB çıxdı komandadan. Hə? Hə, dəyin ATB çıxdı komandadan. Saz oyun düzəldi. Oy xaroş, oy xaroş. Keçəl oğlan qabağın kəsir Alman maşını. Qapçı baxdı, qapçı fikirləşdi ki, yox, bu səfər mən özüm. Cavid, qəşək. Xaroş, xaroş. Ruslan, ikinci tayım. Dəyişəndə qapçılar qalsın yerində. Yox da yalı ki, biraz maraqlı olsun da.
Oy oy oy. İyi kontra ataka. Kontra ataka. Yox, deyirəm ki, qapsal qalsın yerində. Ha, bu nədir? Bu nədir belə? Bu oyundur. Sən o qalsın orada, o da qalsın yerində. Eləm ki, sən də biraz bu qapısı gəlir. Həvdən qapa dəyişə, amma qapısı qalsın yerində. İyi! Oy, oy, oy! Şamil, canavar kimi 5-3. 5-3, yeni transfer Manchester'dan gəlir, fikir gördüyünüz kimi. 5-3. Şot 5-3'dü, maraqlı oyun gedir. Orxan ancaq offside-da oynayır, başqa heçə də oynayamır. Tak. Keçəli oğlan topladı, baxdı soluna. 5 dəqiqə, timing tarmağına 5 dəqiqə qalır. İyi, gel offside çık, offside çık Orxan, aha. Ha, 5-3, 5-3. Tak, sakallı oğlan zərbə. Eyyubdan zərbələr, zərbələr, zərbələr. Ananın ayağı dəmir bəlir. Ha, yox, ştank. Oy, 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 belə də olar mı? 6-3 oldu hesab. Baba oğlan o qolu vurdu. Altı üç hesab. Qırğın oyun gedir. 6-3. Çox maraqlı, çox maraqlı. Oyunçular bir-birin başa düşmür. Bu nə deməkdir? Bu nə deməkdir? Bu nə deməkdir? Tak. Sparta baxır, Sparta, sakallı oğlan, sakallı oğlan Temura və Temurdan qızıl top qəbulu. Qızıl Alman gedir, Alman topladı. Verdi. Verdi Rəmziyə. Top bitirilir. Eyüb topladı, baxdı, kimi görəcək. Aha, İmran. İmran həmşək kimi topu soxdu. Həmşək kimi topu soxdu. Birinə demək istedim də. Oy, Karo, Şamildən bir zərbə. Tak. Cavid baxır, axtarır. Rəmzini tapdı. Rəmzi gör kim tapacaq. Qəşəz Rəmzi. Oy, Karo, Rəmzi. Texnar, Alman maşını. Alman maşını keçərə qarşı. Keçər Alman maşına qarşı. Oy, Karo, qoy moment. Oy, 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 oy. Gözəl. Gözəl, gözəl, gözəl. Oy, oy, oy. Ha, gözəl. Qapısı çıxıb, qapısı beyin çörüftən görək. Alman maşını topladı. Xəyyan pası verdi, Şamilə, Cavid. Aha, fikirləşirlər, qəşək, oba, iyi. Oyna, oyna. Birinci taymı 2 dəqiqə qalıb. Taym 35 dəqiqədir. Gözdə penaldı. Gözdə. Gözdə. Gözdə penaldı elə. Altı dört. Bu da intiqamdır. Bu da intiqam. Bu intiqamdır. Sən ona çıxmısan? Sən kim bıraxıb o səhvi? O səhvi kim eləyib sən Allah? O səhvi kim eləyib sən Allah? 6-4. Hesab 6-4-dür. İntiqam topladı. Baxdı. Keçər baxır. Aha. İmran verdi pasını Eyyuba. Eyyub baxır. Deyir, top trildi. Oy, xaroş. İntiqam. Oy, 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 qoy moment. Arada biraz dincəlmək lazımdır, komentatora da biraz çaydan, çörəkdən. O intiqam. Sən nəymişsən, ay intiqam? Keçələ, keçər pası kiməsə verdi. Oy, xaroş. Out, top dəydi setkiyə. Qırğın oyun gedir mən deyərdim. Oy, xaroş, zərbiyə bax. Oyna. Cavitdə top. Top Cavitdə. Cavit baxır. Keçələ.
Oyna oyna. Keçəl oyna. Oyna İmran, İmran oyna. Oyna top sizdə. Top Şamildə. Qəşəy. Oy Karoş. O intiqam idi. Gördüyünüz kimi o intiqam idi. İntiqam bugün nəyisi sübut eləmək istəyir. Alman maşını. Oy oy oy. Oy oy oy. Gol gol. Gol idi. 7-4. Birinci time bitti. Bir dəqiqə fasilə. Ha? 35+1 də bura. Niyə saxlamırsan bax? Bir dəqiqə də hələ burada qaçırdınız da siz. 35-35. Sağ komandanı artıq qovur. Allah gəlir. Sporaşın. Biraz sağ, biraz sporaşın, biraz sporaşın, biraz yaxın. Biraz yaxın olun. Sən sporaşın. Sudiya bilər ki, özün də vaxta baxsan. Bir dəqiqə siz burada məşq edirsiniz. Dedin 35-35-dən. Ha da 35-də burada siz bir dəqiqə. Sən 35-də qurtarmısan oyunu? Oca 36'dır, aynı kadar. 36-12 Kırgın gelir, kırgın gelir. Gördüğünüz gibi kırgın gelir. So, ikinci time, ikinci time. Kapsarı kaytarın yerine, kapsar niye değiştiniz ki? Kapsar değişmiyor. Kapsarı kaytarın yerine de. Ha topu qaytar da. Play off şeydir, fair play. Oyundu oyna, oyundu. Oyundu kardeş, oyundu. Hiç ne yokuyor orada. Ruslan, kapsaları yerine saklayacağız da. Kapsaları değişmeyin de. Dəşmişsiniz axı, necə yəni dəşmişsiniz? Dəşmişsiniz axı qapsıları. Yo, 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 yo. Yox, yox, o tərəfə, o kişi, o tərəfə. Çünki Ruslan vurub sənin ayağı var. Qayda var, qanun var. Gəl. Vır auta, vır auta, auta vır. Ver auta, ver auta. Auta ver, ver auta. Yok he, el yapışık idi, ona final düşmüyor. Yapışık idi, el yapışık ona final düşmüyor. Ya böyleydi, bak. Böyleydi. Ha bu olsa buna değeceğiz, da buna değer, buna değeceğiz. Ha buna değeceğiz, ne olsa da. Yaş penaldı, yaş vur. Gəti vur da. Gəlin. Gözlə dəymə, tələsmə, tələsmə. Gözlə, gözlə. Gözlə. Şo, penal vurursun, düz deyil, bırak. Qaşa, 7. 7-4. Oo, bu nədir, Rəmzi, bu nədir, sağ ol. Elə buna görə gəlmişdi, oradan bura. Oradan bura, elə buna görə gəlmişdin. Yetti dört şut. İntiqam deyir ki məni yığışdırın stadionla. Oy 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 intiqam mı? Xaroş intiqam. Вот это интиqam. Ой xaroş. Yo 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 yo. Əllən itiləmə var idi. Elə də yoxdur da, o qədər də yox. Alman maşını, Alman maşını. Narahat olma, qoy mən gireyim qardaş, gör mən necə oynayıram. Yox, yox, elə lazımdır, prosto. Elə maşını biz də eləyəm. Ştrafdır da, qoy, ştrafdır. Ştrafdır. Ha, bu yoldaşlıq oyunu olmadı, bu qırğın oyunu oldu. Prinsipal oyun gedir burada. İntiqam topladı. Oy, xaroş intiqam. Top İmran.
Hoppa! Ha, onu bayaqdan vurdun. Allah sana kömək olsun ha. Ha, siz pas oynamışsınız he? Oyna, oyna, oyna. Oy, oy, oy. İntiqam, intiqam. İntiqam, niye yiyorsan intiqam? Haa, intiqam, o neydi sen Allah? Kaptanlar teslim olmak istemiyor, kaptanlar. Kaptanlar, oy, korruş. Bu Alman maşınıdır, bu oğlan Alman maşınıdır. Dört, beş. Orhan tek oynuyor. Ayaktan işte o top sende kal, oyna. Tek oynuyorsan ona göre ayakma değer. Pas ver, daha İmran'a ver. Ha, ne iniyorsan sen? Ruslan canavar. Ruslan hiss olunur ki vışçılı kadın gelip. Oy oy oy. Möhteşem, möhteşem. Stop Sparta'da. El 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 el. Bak bu jeliydi. Ben biz jeliydi. Adam o no. На правлении мяча остановил же, правильно? Hesap 7-4, 7-4. Kaptanlar teslim olmak istemiyor. Oy oy oy. Remzi, Remzi baktı sağına soluna, soksuz oyna. Yok gelişti, Remzi gelişti, yok. Yaşay Cavit'te. Oy karoş. Alman. Alman maşını, alınmadı Alman maşında. Alman maşını. Voleybol başladı. Futbol oktarda voleybol başladı. Top İmran'da. Kesel oğlan. Davay. Oy kakoy pas. Kakoy pas. Kakoy pas. Oynayın, oynayın, oynayın. El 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 el. Oyna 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 oyna. Yaxşısan da iki zamin eləyəsən. Peki zamin eləyəsən. Hələ time 7 dəqiqəsi gedir, 2 time'ın. Oyna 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 top sizdədir. Oyna oyna. Oy xarroş qapçı. Qapçını istəyirəm mən bizim komandaya. Oy oy oy. Sarı kart. Babı sarı kartdır. Təmiz sarı kartdır da belə olmaz axı. Pas verməz. Pas verməz. İmran'da. Asıl başladı. Artık hareket çok Orhan.
Oy Krasiva. Hoppa! Biraz da Timur əhtirifçi böyün bütün meydançanı yoxlayacaq. Oy oy oy. Da da etabul on, etabul ti, etabul ti. İntiqam. 804, 804. Ruslan qafslar dəyişin, Ruslan. Mən qafslar dəyişin. Давайте поменять товар три. Да, раз марахлосун, да? Я на символа. Сачиздор. Halid göylere. Halid ancak göyleri görür. Oy Ruslan, canavar Ruslan. Yunus oyna oyna, hiç ne yoktu. Hiç ne yoktu, hiç ne yok idi orada. Alman maşını. Geçen zərbə Alman maşınından. Tak. Orxan meydança balacadır, çox edə böyük deyil. Oyna, oyna, top sende oyna. Oy, xaroş, oyna, oyna. Oyna, oyna, oyna. Qəşək, top istin, əlaçı. Oy, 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 momenta bax. O top girmedi ha. Top girmedi tu. Ay dede vay, mənəmidim qoldu. 8-4 şot ha. Heç kim artırmasın özündən. Heç kim artırmasın şot özündən. Oy xoroş, texnar. Alman maşını. Xəyyam. Hiss olunur ki, bu oğlan Vışşı Liqada oynayır. O hiss olunur sırası. Vışşı Liqada. Prosto haranın Vışşı Liqasında oynayır bilinmir. Vışşı Liqada oynayır. Qaşa istəyən qapaslar. Bəli, Cavit Patsibə top çıxdı. Yok yok yok. Yok ha Cavit dedi. Cavit Cavit dedi. Top dedi. He Cavit çildi ya top. Top Cavit çildi dedi. Ben buradan gördüm hamısın. Cavit çildi top. Cavit bunlar başlayır. Kaptanlar başlayır. Ha. Yok ha sütmedi ya sütmedi. Ben gördüm hamısın. Ortada 20 şiş kebap söhbəti var. Yirmi şiş kebap. Çok yok, 20 şiş kebap. Oy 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 oy. Ay bunlar hardan gəlir ha? Bunlar hansı liqada oynayır ha kişi? Bu oy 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 Yunus'un möhtəşəm pası. Kimə prosto bilinmədi. Aha möhtəşəm Yunus. Qaşa Alman maşını oynayın.
Həkim topladı. Verdi Orxana. Taban pas həkimə. Həkim. Həkim də alınmadı. Həkim Mades. Oy oy oy, taban udarlar. Çesibə alacaq. Çesibə Orxandan. İy. Qırğın oyun gedir. Qırğın oyun gedir. Ay, qırğın oyun gedir. Ay kişi. Tak. Birbirimizə qarşı yollaşlıq nümayiş etdirin. Yunus, Texnar Yunus. Real qrupun kapitanı Yunus. Tak verdi Xəyyama, Xəyyam. Rəmziyə, Rəmzi baxdı. Şamil, qəşəng zərbə. Oy oy oy. Oy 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 oy. Straf, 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 straf. Straf, yox. Straf, straf, straf. Arxadan zərbə, straf. Arxadan təmiz zərbə var. Çeləsibə olacaq. Yaxsan. Keçər top. Aha. Həkimə həkim çatmadı. Otur, dur da sən özünə gəl. Şamil topladı. Qəşəng Şamil. Bugünkü oyunun qəhrəmanlarından biri mən deyərdim Şamildi. Tak, Orxan topu saxladı. Baxdı sağına, soluna. Pasını verənmədi. Hoppa! Kapitanlar oyunu bugün nəsə alınmır. Oy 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 oy. Möhtəşəm kombinasiya, möhtəşəm. Olmayanda olmur, olmayanda olmur. Ha, belə ofsayd ol. Oy, oy, nə var? Nə var? Ay. Sən hansı liqada oynayırsan, qaqa? Ha, belə pudar vururlar, Allah sağ kimi olsun. Oyunumuz adı baxıda qırasın. Tak, kapitanlar hücumda. Rəmzi baxır. Oy, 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 Alman maşını da alınmadı. Alman maşını bugün nəysə yaman zəif oynuyor. Tak. Qaşay. Hi! Əla. Sxodu. Ha, bugün Orxan. Yo, yo, yo. Bugün Orxan. Dokuzdurt. 9-4. Burada 3-4 tane sarı var. Nəqd. Oyna, oyna. Heç de yoktur. Heç de yok idi. Heç də yox idi orada. Ha, İmran meydan çıxardı. Şamil, qəşəng. Baxdı. Oy, xarroş. Alınmadı, alınmadı. Alman maşını böyündə isə yaman. O, qapçı hamıdan yaxşı oynayır. Qapçı hamıdan yaxşı oynayır. İmran, topla İmran. Çox buraxırsınız, aşı da yoxdur, kişi. Oy, oy, oy. Ruslan beyni çöndü, öz keçdi qapıya. Ruslan, nə oldu? Bilmirəm, dedi, Ruslan demək ki, qapçı mənə yaxşı oynayır, yoxsa mən qapçıda yaxşı qapıda dururam. Yorulublar, yorulublar. Kapitanlar bugün yaman yorulub. Bugün kapitanların günü deyil, deyəsəm. Bugün Sparta. Spartan hamısı hücumda oynayır. Başa düşürəm, nə məsələdir? Hamısı oynamır.
Oy oy oy, какой комбинация, какая, какая игра, какой, какой хороший, хороший этот. Düz deyir de, ver de. Aha, aha. Bunlar ağlatmasa ürəkləri partlayar. Ağlatmasa. Ağlatmasa oraya var. Şahit oladı. Kapitanlar hücumda. Kapitanlar hücumda. Oy oy oy. Kakoy moment. İyi. Kaşay. Oy oy oy. Kaldırın onu. Kaldırın. Kaldırın badeleri. Kaldırın. Oy ya. Böyle şey olar ha. Orxan bugünler ne istir eləyir? Orxan bugünleri ne istir eləyir? Zaştanı darbadağın təmiz. Nolavo eləyib kəmiz. Heyf ki Orxan playoffda 8'de 1'de bir de kömək eləyəməyəcək ama canı sağ olsun. İnşallah. İnşallah 4'de 1'de çıxarıq. 4'de 4'de 1'de çıxarıq. Orada kömək eləyər. Baba orada Rababat rəqiblər olacaq. Yazık kam. Cavi topladı. Oo, bugün Sparta niye yaxşı oynuyor mən deyim. Çünkü bugün Sparta tam sastav oynuyor. Tam sastavla gel oyna. 9-4 düşot. Orxan ne istir eləyir? 2 dənə zaşdik ki doluyu fikir ve gönlə verir. Hala zərbəsini de vurdu. Heç seriyənmir. Bugün kapitanların zaştası. Heç eləyə bilmir Orxana qarşı. Orxan bu günləri buradan gir, oradan çıxır, oradan gir, buradan çıxır. Allah bağışlasın, qardaş. Allah bağışlasın. Oy, qəşəy propuskat elədi. İntiqam. Yerində de intiqam. Ver mərkəzə, ver mərkəzə. Çox oynama topla. Oy, oy, nə qarır bu qapçı. İntiqama verdi. İntiqama verdi. İntiqam. Ruslan, Ruslan da meçti. Oyna, oyna, oyna. Oh. İntiqamın. İntiqamın. Oyna, oyna, oyna. Ne oldu? Ha da bestirin, oyunuz oynuyor. 14, pis değil. Pis değil. Ruslan, sen kapıda durma. Senlik de öyle o. Ha, gelin kapısına değişe. Gelin kapısına değişe, biz meraklı olsun. Böyle oynuyorlar ya, bir de pastı versen. Yok ya, kaptanlar yorulu be, kaptanlar yorulu. Oy, intikam. İntikamla Messi. 14 shot, 14'tü. Pas verin de, işlenmişsiniz ha, Orxan işlenmişsiniz. Oy oy oy. İntikamdan zərbə. İntikamdan zərbə. İntiqamın əslində qalsa əsləri təhirdir. Biz burası intiqam deyirik. Oy, pat sibya. Oy oy oy.
İntiqamı belə hərəkətlər də var. İntiqamı belə hərəkətlər də var. Patlıda, hadi patlıda. Patlıda atar. Geri qayıdın da kapitanlar, nə durmuşsunuz hamız burada? Geri köməyin də, ona bax. 11-4. 11-4. Ha belə də yoxdur aday. Allah sizə kömək olsun. Ha belə də yoxdur aday. Ha? Ha hansı bilmirəm ha. Hansı ka? Ha 3. 3 məndədir. Ha gözdə verirəm. Gözdə təbrik ol. Ala opsi də opsi. Ha siz o bütün ha heç məndə deyil, məndə deyil. 3 bizdə idi. Sizdə də var. Yunus. Yunus sana var şimdi Yunus. Aha. Kaşay Yunus pati bir azat. Oy oy oy. Какой момент, какая игра. Oy 4'ün 1'e belə şey olur ha. Başa düşmədim. 11-4 tişot Rəmzi topladı. Nə baş verir? Nə ba oy intiqam. Oyna oyna. Oyna oyna. Hele oyun. Hele oynama, hele oynama, hele oynama. Hele oyun olmuş şu anda. Hele oyun olmuş. Nihat, bir tane bunu tut, bir tane çek. Ben de kutkan bağlayayım. Sen çek. Oy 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 sakla. Sen sen ben değişim de. Ne oldu orada? Aa pisteydi, çok pisteydi. Yaksana. Dəyiş onu, dəyiş, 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 dəyiş. O, belə şey olar, belə. Qəşəy pas. Qəşəy Alman maşını, qəşəy. Gözlər Alman maşını. Hiss olun ki, kapitanlar yaman yorulub bugün. Dəhşət yorulublar. Patsibə aldı, xəyyəm keçdi komandan yarısını. Baxsan. Ştrafdır, ştrafdır, oyna. Nə patladı? Necə ol patladı? Mən vurdum axıranca ondan sonra oldu. Topu dəyişdi də. Hadi. Hadi. Açıl Xalit. Ha 11-4, 11-4. Rauf, мяч пока дайте, да, Эмилю. Скажи, что ты еще любишь, нашел бы нам. Эмиль, о, топ, ты если не сон, ты бошал его, знаешь. Ты вот того, да, что топ. Он бошкю не доли, да.
O yakın neyse sime değdi 100%. Bir kişi. Oy karoş. İyi. Oy. Oy karoş. 12-4. 12-4. Stenka paslar 12-4. 12-4. Zavit prognozu düz vermişti bugün. Zavit'in prognozu düz verilip. Düz 33-10. Yok, straf. Temiz straftı. Temiz straftı kardeş, temiz straftı. Top Zavit'te. Kaşa Yunus. Oy Yunus. Eyla. Uzatma dayıyım. Niye uzatırsan? Küsler. Oy. Bu ne de? Bu ne de? 13-4 ne de? La bu kadar da yok da. Ruslan, ben sana dedim de bir time'da. Dedim ki bir eleyeyim. Sen bana kulağı asmadın. Gül kimi sana söz dedim, sen bana kulağı asmadın Ruslan. 13-4. Neyinizse siz mesela zarafat değilsiniz siz. Ha bu kadar da yok da dayı, bu kadar da yok dayı. Ha bu kadar da yok. Ha kaptanlar gelen sıra yıkıp getirecek, bir olmayacak. Sen hiç de söhbet başkanına gidin, 100%. O... Oo ben söndü deyen gire. Ne oldu? Topuydu. Son 3 dakika. Son 3 dakika şuala. Ha Ruslan ne oldu? Ne oldu sana? Ya ne oldu sana? Hala diye bıraktın bir nefer tepe tek. Top çıkı ver Ruslan. Oy da, böyle de yok da. 15-4. 15-4. 2 dakika daha var, 2 dakika vardı. 2 dakika oyun sonu çıkarttı girey. Ben dondum ya burada, sizi bilmirəm. Siz oyuncusuz kızışırsınız, ben yok. Ruslan, sen vahşi futbol oynamaya gelmişsin bura. Ha ver, çıxart da, çıxart geçsin topu. Qırağa ver. Hele topu çıxardarlar. Ruslan neyse, məzələnə bilərsən. 15-4 nə də? Oyna.
Niye ya köçüm ya? Bəsinizdir. Axırıncı gol sayılmır. 15-4 şutlardı. Dostluq qalib gəldi. Turçkiz, Maykaus, Neviz qalıb Samsun götürün zəhmət olmasa. Heç nə qalmasın meydançada. 15-4. Bugünkü oyunun yekun nəticəsi 16 sayılmır. Axırıncı gol saymırıq. 15-4. Kapitanlar bugün Spartaya 15-4 hesabı ilə uduzdu. Hamıya uğurlar. Sağ olun.